Dünən erməni təxribatı nəticəsində şəhid olan hərbiçimiz döyüşdə göstərdiyi şücaətə görə 2 gün əvvəl mükafatlandırılmışdı. Bir qaz xəbər verir ki, dekabrın 27-sində Xocavənd rayonunun Ağdam kəndi ərazisində 6 nəfərlik erməni silahlı qrupunun hücumu nəticəsində Beyləqan rayonu Qəhrəmanlı qəsəbə sakini 1982-ci il təvəllüdlü Qəmbərov Elmir Rahil oğlu şəhid olub. Elmir Qəmbərov hadisədən 2 gün öncə Ali Başkomandanın sərəncamı ilə Füzulinin azad olunmasına görə və Cəbrailin azad olunmasına görə medalları ilə təltif edilib. Allah rəhmət eləsin.